Ve ilişimizin balca dostları, hər birinizi ekran karşısında hoş gördük. Uşaqlar, eminim ki, həftə ərzində bizi səbirsizliklə gözləmişsiniz. Biz də maraqlı, eğlenceli, marifləndirici sujet ve rubrikalarla sizin görüşünüzə gəlmişik. Odur ki, ekrana yaxın eyləşin, birlikdə öyrənək, mən Nuray Hüseyinin təqdimatında efirdədir. Dostlar, her zaman olduğu kimi bugün de verilişimizi təbiət rubrikasıyla başlayırıq. Bugün size yazın müjdəçisi olan qaranquşlar hakkında danışacağıq. Hamımız iti qanadları olan şən qaranquşları görmüşük. Uşaqlar, deyilənə görə qaranquşlar kimin damının altında yuva qursa, həmin evdə xoşbəxtlik və saadet olar. Gəlin bu canlılar hakkında daha etraflı təbiət rubrikasından izləyək. Dostlar, qaranquşların həyatı insanlarla sıx bağlıdır. Qaranquşlar nəhəng ərazilərdə, Avropa, Asiya, Afrikanın şimalında və demək olar ki, bütün Şimali Amerikada məskunlaşıb. Sinəsi ağ şəhər qaranquşları səliqəli, bağlı yuvalarına daşt və taxta evlərin altında, kənd qaranquşları isə samanlıq və kənd evlərinin damları altında qurur. Onlar palçıqdan hazırladıqları açıq yuvalarını tirlərə, taxta divarların və damların çıxıntılarına bərkidir. Dostlar, hər birimiz qaranquşların gölməçələrin kənarındakı qurumamış palçığı dimdikləri ilə gətirərək kiçik və səliqəli yuvalar tikdiyini görmüşük. Həm şəhər, həm də kənd qaranquşları yalnız həşəratlarla qidalanır. Demək olar ki, ömürlərinə havada uçaraq keçirir. Qaranquş yay fəslində yarım milyondan 1 milyona qədər mığmığa ağcaqana doğuluyor. Bəzən sərçə qaranquşun yuvasına girir. Bu zaman qaranquş çağırılmamış qonağı qovmağa çalışaraq təlaşla yuvanın ətrafında dövrə vurur. Bəzən sərçələrin zəbt etdiyi yuvanı tərk edərək yaxınlığında digərini tikməyə başlayır. Qaranquş çox gözəl və mehriban quşdur. O itili uçuşu ilə tutqun və yağışlı, həmçinin açıq yay səmasını canlandırır. Dostlar, təbiət rubrikasını izləyib qaranquşlar haqqında bir çox məlumat əldə etdik. İndi isə sırada maraqlı rubrikası var. Bugün sizə dünyanın ən maraqlı parkı olan Orlando şəhərində olan Harry Potter'ın sehirli aləmindən danışacaq. Gəlin birlikdə izləyək, birlikdə öyrənək. Dostlar, Harry Potter'ın Orlando'da sehirli aləmi dünyanın ən maraqlı parkı hesab edilir. Sir yalnız yüksək texnologiya nümayiş etdirən atraksiyonlarda deyil, həm də Cəns Çino və kitab epopeya qəhrəmanının Harry Potter'ın yaşadığı məkanı olduğu kimi yaratmaqdadır. Buradakı seyir dolu abuhava seyir həvəskarı olmayanları belə öz cazibəsinə sala bilər. Harry Potter haqqında kitablar silsiləsini oxuyan hər uşaq və ya böyük, Hogwarts olsun və seyirbazlıq məktəbinə dəvət almaq, qəribə varlıqlarla dolu seyir aləmində gözünü açmaq, seyirli çubuğa sahib olmaq, uçan süpürgədə səyahat etmək arzusunda olar. Arzular həyata keçəndə çox gözəl olur. Seyirbazlıq arzularının həyata keçdiyi məkan isə 2010-cu ildə Florida ştatının Orlando şəhərində açılıb. Parkın dizaynında ən məşhur memarlar, dizaynerlar iştirak edib. Parkın kitabla bənzərliyi ən xırda məqamlara qədər dəqiqliklə işlənib. Hogsmeade kəndi Harry Potter dünyasındakı sevimli məkanda. Burada səs-küylü çay evləri, qəribə əşyalar satan saysız hesabsız mağazalar var. Dostlar, ən maraqlısı isə Bayquş Post xidmətidir. Bu xidmətdən Hogsmeade kəndinin gerbi və möhürü vurulmuş məktubların daşınmasında istifadə edilir. Şirin Krallıq adlı mağazada isə parka gələnlərə cadügərlər dünyasının ən müxtəlif şirniyyatları təqdim edilir. Dostlar, hətta bu maraqlı parkın daxilində sobada bişirilmiş hind toyuğu, karnoyal pirojkiləri, təzə sıxılmış meyvə şirələri var. Hər kəsin damaq tadına uyğun tərzdə hazırlanır. Ən böyük tikili isə Hogwarts qəsridir. Bu qəsrin məşəllərlə işıqlandırılmış dar dolanbaz dəhlizləri hər kəsə nəfəs tutan əyləncə vəd edir. Dərs otaqları, Professor Dumbledore'un kabineti, danışan və tərpənən portretlər, qadağan olunmuş meşə və çoxlu sayda alış-veriş məkanları var.
Dostlar, verilişimizə qaldığımız yerdən davam edirik. Gürcistanın Tbilisi şəhərində yarış keçirilib. Bizim balaca gimnastlarımız beynəlxalq turnirdə qalib olublar. Həmin kadrları sizin üçün təqdim edirik. Dostlar, 27-30 mart 2023-cü il tarixlərində Gürcistanın Tbilisi şəhərində gimnastika hamı üçün adlı beynəlxalq turnir keçirilib. 3 ölkədən 33 komandanın iştirak etdiyi gimnastrada da Naxçıvan Muxtar Respublikası Atletika Federasiyasının Bədii Gimnastika bölməsinin bir məşqçi müəllimi və 5 gimnastı da iştirak edərək birinci pillədə qərarlaşıb. Biz də dostlarımıza uğurlar arzu edirik. Dostlar, növbəti buraxılışımızda balaca gimnastlarla sizi daha yaxından tanış edəcək. İndi isə sırada Nağıl Dünyamız rubrikası var. Verilişimizə Nağıl Dünyamız rubrikası ilə davam edirik. Dostlar, bugün biz 7 saylı uşaq bağçasındayıq və mən bu balaca dostlarımız üçün nağıl oxuyacağım. Ne deyirsiniz uşaqlar? Yaxşı! Yaxşı olasınız. Mən sizə nağıl oxumağa gəlmişəm. Siz məni dinləmək istəyirsiniz? Bəli! Nağıla qulaq asmaq istəyirsiniz? Bəli! Yaxşı, elə isə gəlin başlayaq. Siz də mənə diqqətlə qulaq asın, yaxşı? Nağılımızın adı Xoruzlar, niyə tez yatırlar? Qədim zamanlarda üç qardaş var idi. Günəş, Ay və Xoruz. Onlar göydə yaşayırdılar. Günəş böyük qardaş idi. Özündən kiçik qardaşlarını çox sevir, hər işdə onlara kömək edirdi. Yuxudan tez durur, qardaşlarına yemək verəndən sonra işə gedirdi. Bir gün yenə Günəş evdən çıxdı. Bütün günü dağların arxasında işlədi. Xoruzla Ay isə evdə qaldılar, ev işlərini görməyə başladılar və şam yeməyi hazırladılar. Xoruz çox yorulmuşdu, yatmaq istəyirdi. Ay Xoruza dedi, "Get inəkləri otlaqdan gətir." Xoruz dedi, "Mən bugün çox yorğunam, otlağa gedə bilməyəcəm. İnəkləri get sən gətir, sabahdan mən gedərəm." Ay acıqlandı, xoruzu itəliyib göydən yerə atdı. Günəş axşam evə qayıtdı. Xoruzu görməyib soruşdu. Bəs xoruz oradadır? Ay Günəşə acıqlı cavab verdi. Xoruz sözümə qulaq asmadı. Otlaqdan inəkləri gətirmək istəmədi. Mən də itəliyib onu yerə atdım. Günəş bərk hissləndi, rəngi saraldı və aya dedi. Bundan sonra səninlə bir yerdə yaşamayacağım. Mən gündüzlər işləyəcəm, sən də gecələr. Balaca qardaşım Xoruz məni heç vaxt unutmayacaq. O yuxudan səhərlər mənimlə birlikdə oyanacaq. Səhər Günəş səmada görünəndə Xoruz sevindi. O qardaşı Günəşi çox istəyirdi. Çünki Günəş kiçik qardaşlarını heç vaxt incitmirdi. Xoruz Günəşi görəndə qışqırdı. Quqquluqu, quqquluqu. O bilirdi ki, Günəş onu axtarır. Əziz qardaşım, mehriban Günəş, mən buradayam demək istəyirdi, amma deyə bilmirdi. Günəş yenə əvvəlki kimi bütün günü işləyib, axşamlar evə gedirdi. Hava qaralanda ay səmada görünürdü. Xoruz qardaşı aydan incimişdi. Ona görə də onun gözünə görünmək istəmirdi. Ay səmada görünən kimi Xoruz evə qaçır, onu görməmək üçün gözlərini yumurdu. Elə o vaxtdan Xoruzlar ayla üz-üzə gəlməmək üçün tez yatırlar. Uşaqlar, bəyəndiniz nağılımızı? Yaxşı, deyin görüm, bəs xoruzlar niyə tez yatır? Aynan küsmüşdülər. Aynan küsmüşdülər. Çünki aya küsmüşdülər. Aynan, rastlaşmamaq üçün xoruzlar gecələr tez yatırlar. Afərin sizə uşaqlar. Dostlar, biz sizinlə sağollaşırıq. Növbəti buraxılışımızda görüşmək ümidiyilə. Hələlik. Hələlik.
Bax belə dostlar, bizə ayrılmış efir vaxtı bundan ibarət idi. Biz sizlə sağollaşırıq. Növbəti buraxılışlarımızda görüşmək ümidiylə. Hələlik. Podna və Podni. Pakistan nağılı. These valleys, the wisps of white clouds in the sky. These hillocks, the singing streams that go by. These leafy trees and the colored butterflies. Bu odur. Bu həmin o quşdur. Səsə bir bax. O mənim sarayımda oxuyacaq. Əziz ərim Budna, bugün yemək sən hazırlamalı olacaqsan. Mən ev işlərini qurtarmalıyam. Əlbəttə mənim əziz həyat yoldaşım Budni. Mən qayıdanda isə biz hələ oxuyacağıq. Sən mənim evimdə yaşayacaqsan. Əgər istəsən, sənin qəfəsini yeni gölümün sahilində ən gözəl çiçəklərin arasında qoyarıq. Yaxşı? Ora bax. Podni, mən evdəyəm. Podni, haradasan? Niyə ağlayırsan? Şahin mənə hücum edib aparanda mən oynayırdım. Sonra məni bura attı. İndi bilmirəm aşağı necə düşüm. Anam məni heç bulub tapmayıb. Yox, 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 ağlama. Mən sənin ananı tapacam. Əgər öz balama görə fikir eləsəydim, cənab Budna, səni o dəqiqə yiyərdim. Sənin balan sağdır. Mənim balam? Hanı o? Minnətdaram sənə, cənab Budna. Budni, Budni, pişik öz balasını tapdı. Axı, niyə mən öz podnimi tapa bilmirəm? Biz xəbərlərdik. Kimdə tanışan? Üstündə yaşadığın ağac, Raca sənin podnini uğrayıb. Raca? Axı, niyə? Raca ağır adamdır. O istədiyinə həmişə nail olur. Mənim podnimi uğurlayıblar. Mən onu azad eləməliyəm. Raca çox əzəmətlidir. Mən öz podnimi azad eləməliyəm. Öz həyatımın bahasını olsa belə. Sənə kömək eləyərəm. Oh, aqil ağac, sənə minnətdarım. Elə demə, Budna. Mən də sənin kimi onun nəğmələri üçün darıxıram. Mənə nə ilə kömək eləyə bilərsən? Keçmiş zamanlarda bir aqil adam insanlara sehirli güc verən dərman hazırladı. Aqil adam bilirdi ki, Raca öz adamlarını qorxutmaq üçün bundan istifadə eləyə bilər. Ona görə də ölüm qabağı həmin dərmanı mənim içimdə gizlətdi. Səncə dərman mənə Podnini xilas eləməkdə kömək eləyər? Hə. Amma dərman o vaxt təsir eləyəcək ki, sən Podninin dalınca xüsusi arabada gedəsən. Axı, mən uça bilirəm. Araba nəyimə gərəkdir? Bir də sənə arabanı aparan iki qurbağa lazımdır. Qurbağa? Mən gülməli görünəcəm. Bunu bilirəm, amma mən öz Podnimi tapmaq istəyirəm. Burada necə oturmaq olar? Araba çox kiçikdir. Sənin qulağında lazımı qədər yer var. Necə? Qulağımda? Cənab Podna, hara yollanırsan? Raca Podnimi aparıb onu xilas eləməliyəm.
Seninle giderdim ama arabada yer yoktu. Çalış kulağıma girəsən. Axı necə? Mən əmin deyiləm. Çox sağ ol. Bağışla. Yəqin fikirləşdin ki, mən batıram. Əslində isə mən yarpaqdan qayıq kimi istifadə eləyirdim. Günahkar mənəm. Elə bildim kömək istəyirsən. Sənin yerin olsaydım, kömək ediləyərdim. Mənim qorxum yoxdur. Hara yollanırsan, hə? Podnini racadan xilas eləməyə. Mən səninlə gedirəm. İstəyirsən, sənə kömək eləyim. Sən mənim balaca dostumsan. Həyatda dostlardan başqa heç kimim yoxdur. Yaxşı, gir qulağıma. Hara yollanırsan, cənab Podna? Racanın sarayına, Podnini xilas eləməyə. Mən də səninlə gedib Racanın dərsini vermək istərdim. O məni qardaşımdan ayırıb. İndi də qardaşım Racanın sarayına axır. Onda gedək mənimlə. Axı necə? Qulağıma dol. Ehtiyatlı ol. Bəlkə o biri qulağıma dolasan. Oxu. Sənin üçün oxumayacağım. Əgər mənim üçün oxusan, səni yaxşı gedizdirəcəm. Mən yalnız öz dostlarım üçün oxuyuram. Onda ölünədək aç qal. Sən ədəbsizsən. Baxmayaraq ki, araba qamışdan düzəldilib və atların əvəzinə qurbağalar qoşulub. Sən artıq hamıdan güclü deyilsən, Raca. Mən Podnini azad eləməyə gəlmişəm. Qaravol! Qaravol! Dayan. Ona deyin ki, Podni ilə sarayımda qonaq ola bilər. Bəlkə orada Podni oxuyar. Əla həzrət. Siz racasız, əmriləsiydiz. Bu quşçu qazı öldürə də bilərdiniz. Bu kobudu qonaq çağırmaq sizə yaraşmaz. Niyə də onu toyuq ininə göndərməyəsiz, əla həzrət? Yaxşı fikirdir. Onu hinə aparın. Sizinlə dalaşmaq istəmirəm. Mən gəlmişəm öz Podnimi xilas eləməyə. Cənab Podn, məni qulağından burax. Bəlkə sənə kömək eləyərəm. Yaxşı, amma toyuqları öldürmə, onların günahı yoxdur. Çıx, çıx onlara biraz qorxut. Çıx. Minnətdaram sənə, pişik xanım. Səndən yoxdur. Deyirsən, bu axmaq quş mənim toyuqlarımı qorxudu? Racanın əmrinə əsasən, hörmətli qonağımız qəfəsə salınacaq və... Və onun qəfəsi filin ayağına bağlanacaq. Əlbəttə, əgər Podni mənim üçün oxumasa. Oxumayacaq. Podni, bağışla məni. Səni xilas eləyə bilmədim. Ana, tamam, unutmuşam. Qarışqa, qardaş. Bəlkə mənə kömək eləyəsən. Filim, qayəsədə mən çox balacayam. Sənə necə kömək eləyə bilərəm? Sən axı qorxmaz əskər və yaxşı dostsan. Hə, axlısan. Hə. Bəsdir. Onu öldürə bilərsiniz. Hərəkət eləmə. Tərpənmə.
Nece? Bu nece olabilirdi? Ela Hazret, deyirəm, bəlkə bunu quş podna qiyafəsinə girmiş qara qüvvə eləyib. Qara qüvvə? Mən racayam. Üzümüzə tükürüb bizə bu qədər pislik eləyəndən sonra necə keçə bilər? Qoy bu axmağı bugün axşam mənim çarpayıma bağlasınlar. Niyə məni oyatdın? Sənin fəndlərin artıq kömək eləməyəcək. Səhər Podni biləndə ki, sən mənim əsirimsən, o dəqiqə oxuyacaq, görərsən. Gölməçə, mənə sənin köməyin lazımdır. Kömək eləyin, köməyə gəlin. Burada kim var? Xahiş eləyirəm məni, xilas eləyin. Xilas eləyin məni. Səni xilas eləyə biləcək kimsə yoxdur. Yox var, bu sənsə. Podna, qardaş, de ki, məni xilas eləyəcəksən, nə olar? Yox, sən öz səhvlərinin dənizində batacaqsan. Xahiş eləyirəm səndən, məni xilas elə. Mən üzr istəyirəm, söz verirəm, səni buraxacam. Nə desən eləyəcəm? Götür öz Podnini, məni xilas elə. Tez ol. Gölməçə, gəl tez gir qulağıma. Gir içəri, racanı xilas eləmək lazımdır. Bağışla məni, Podni. Mən haqsız olmuşam. Uç, sən azadsan. Öz gözəl mahnılarını hamı üçün oxu. Sən çox cəsur idin. Elə sən də. Mən həmişə sənə inanmışam. We are together, flying.